Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 2023-cü ilin fevral ayının əvvəlinə dövlətin müəllimlərə borcu 162 milyon rubla çatıb ki, bu da əvvəlki ailə müqayisədə 12 dəfə çoxdur. Lentaz xarici mediaya istinadən bildirir ki, Rusiyada təhsil işçiləri böyük əmək haqqı borcları ilə üzləşiblər. Eyni zamanda Rusiya Ukraynanın şəhərlərini atəşə tutmaq üçün milyardlarla vəsait xərcləməkdə davam edir. Bu barədə Rusiya Federal Dövlət Statistika Xidmətinin sosial-iqtisadi vəziyyətə dair hesabatında deyilir. Qeyd olunur ki, 2023-cü ilin fevral ayının əvvəlinə dövlətin müəllimlərə borcu əvvəlki ailə müqayisədə 12 dəfə artaraq 162 milyon rubla çatıb. Müqayisə üçün qeyd edək ki, ötən ilin sonunda bu 17 milyon rublu keçməyib. Bu məbləğin 146 milyon rublu regionların büdcələrinə, 4 milyonu yerli büdcələrə, 2 milyonu isə federal xəzinədarlığa borcludur. Bundan əlavə müəllimlər işə götürənlərdən öz vəsaitlərinin olmaması səbəbindən daha 10 milyon rubl almayıblar. Fevralın əvvəlinə bütün sahələrdə ümumi əmək haqqı borcları 799 milyon rubla çatıb ki, bu da yanvar ayı ilə müqayisədə 24% çoxdur. Əmək haqqının gecikdirilməsi 19 minə yaxın işçiyə təsir edib. Yanvarda 8,3 min nəfərin maaşı gecikdirilib.